göstərir ki, xüsusilə regionlarda iki insan arasında baş verən konfliktlər zərər çəkən insan gedib kimisə məhkəməyə verəndə, əsaslı insan məhkəməyə verəndə adil proses edilmişsə, kanunçudan xəbər yoxdur. Oxuyu orta məktəbdə. Sözlə bu işlər, mən samasını təhlə bağlayıb, mən deyilmiş, mən səhsələm həllini edilmişsə. Gəlib çıxır vəkilin yanına, gör ki, vəkil qapsın, onun üç xəbər adamdır. Deyirsən mən de, mən məsələm yorulsam, mən yiyeyim. O deyir, kürsədən qapalı üç xəbər adam başla. Deyir, mən deyir, yorulsam, deyir, bir onda biraz bax olacaq. Neyse olur, deyir, 50 manat, misal. İndi baxın, görürüm, görürüm ki, 50 manat dəyərdir. Vəkil bunu için yazdır, kızı, deyir, kağıtındasın, şablonda, kompüterde hazırdır. O da bir ağzı sorsa silir, bir de ki, hansı hüquq pozu, hüquqı yazır. Yazır, falan məhkəm, ərazi məhkəməti sərdir, falan göz ve falan göz cənablarına, falan yuvanda yaşayan falan göz ve falan göz tərəfindən iddia yazıb sizdən, yazıb sizə ərz edəcəm ki, mən falan göz ve falan göz falan tarixdə falan kansı hüquqı pozulmuşdur. Xahiş edin hüquqlarının dərk olunması üçün məsələsə üstünə verir. Baxın ha. Hüquq pozulmuşdur. Hüquqın pozulmuşdur. Hüquqdan sarabda asıl iştahımı eləsinə. Zor səhsə qoşu mənə təşkil edəmə. Mən üstə ödəmə. Şərəf fələqəni çox alçaldırması var da. Hələ, toxunmazdır qoyun, qoyulur deyək ki. Sonra kansı maddəsi yazdırıb, 50 maddəsi qoyulur. Ama o anda bilseniz, o şekilde bir kutu var, 50 lira yazdı, 30 lira yazdı, 50 lira yazdı, 30 lira yazdı, 50 lira yazdı, 50 lira yazdı. Sana vekişe zamanlarım olur, belki sana artık mekkeme girerler, hangi sana mekkeme tüm tayin edilerde, belki sana onda var. Onda da hemen 50 lira yazdı, babamıza gelirse, o adam senin işin evvelde, hangi sen iş bakar? Her ilim manatı değil, hep ki her şey ilim manatı. İki de bir sınırda olarak, ki o manatı değil, bu kadar 50 manatı, bu işte de elinde geçsin, anladın mı? O, deyə bax, bu 50 gəlir, Allah yerini verir. 50 manat verirsən, sözsüz məhkəmədə, amma sən nə edirsən? 50 manat verirsən, 50 manatı bir verirsən. 100 manat gördün mü, elə deyilmi? Sən ki, nesil alma gəl, qapın hazırlıyorsan, sənə ki, hamdan bir yerini salır, ve ki, sən onlara da bir yoldaş vardır, bir rayon məhkəmədə verir, bir şans bir şey sual verir. Deyir ki, rayon məhkəmədə, bəs yaxşı, o adam deyir, seni bu 50 manatı verib, gəlir ki, məni qabana sal. Axı o adam gəlir qapının ağzını 3 dəfə də gözləyir, bəs o 3 dəfə də hüquq pozmuş olmadı mı? Bir də bəs pozmuş olmadı, amma vəkil sözədədir. Vəkil komissiya deyilir. Orada yazılır ki, mən kimisə birinci, ikinci, ikinci salacaq. Onun özündən asılı, kimisi xoşun gəlmək etdi, olur vəkilin qapısına. Mənim qapımda sən gözləyərsən. Bu dövlət ədəsindən deyil ki, sən deyək ki, mən birinci növrə gəlmişim, mənim adım birinci çıxıb. Sən xeyrə sən filan qədə ikinci, on birinci bıraxsın oradan. O da gəlir onda mənə elə ki, qarış bizə də var. Bu adam axşama qədər növbələr qoyub getmişdir o sualı gəlməyə. İndi prosto yəni o nəvəzi mən bana gözləyirəm onun növbəsi burada. Elə şey yoxdur burada. Yəni baxın, adi bir prosesi kimi bir şey. Yəni kiçik xırda bir şeylə salam hüququ məsələsi deyək ki. Bax, hər o şey yenə həmişə gəlmişdir. Salam hüququnda da deyək ki, biz gedir xəstəxanaya analiz verməyə də bir şey eləməyə. Gəlsə xəstəxanaya deyək ki, biz sənə 2 manat verir, niyə? Bir analiz verir, bir ifade yazıyor, iki maddet ben yapacağım. Yazılır mı orada Hüsnü? Hüsnü var orada yok. Bir sıra verir, yok o iki maddet vermez, ha. Şey değil. Ben analiz yapışı verir. Yok o yer. Tekir değil bana verir. Ve her iş verersen ise, geri siz özel bir iki maddet verir, ama ona bir benim o iki maddet, üç maddet, o beş maddet verirse maraksız. Geri siz özel bir iki maddet, o mesela halledeyim. Onun analizi falan tutturursa ama bu ikisine bir sert eder, ya o sert ya da bu sert. Sonra iddia kaldırsa, mesele kaldırsa, mesela mektebe kaldırsa, bu ikisine bir sert. Sonra üçüncü bir dinine takırlar, o bir kebisine bir sert edemezler. Hansı sert olsa o sana değer zarar var gördü. Sen ne kadar mevlak değilsen ise, o sana o zararı ne borcu? Yok tamam, ne zaman bu kadar insanlar? Kor dedi size yani. Bak, 90, 93 yok. 2000'inci dergi. 2000'inci dergi. Bu Azerbaycan'da bu Avrupa Hüquq Hüquq Məhkəməsinə işləri bir an baxar. Baxa baxa işlər gedir orada. Bu Hazbala müəllimin o vaxtları bu yasamın ətrafında sustalar çıxarır, sustalar o vaxtları yadınıza gəlir, fazilət yadınıza gəlir. Dəbul sustalar var idi, komisyonlar deyirlər onlardan da. Mağazalar yoxdur. Hələ bir dərədə qoyurdu, orada bir baxışla maçışla satıb sələtlər qaçarırdı. Bir kişi, Asrəfər bir kişi, dəvət sıxasının əlindən alınır var. Dedi ki, o olmaz. Yığışdırırlar, bir kişi asılına qarar. Və bu kişi de bir iki ay verədə bir boya bayrı kimi tazanır. Boyundan olsan dedi ki, kədər sonra kimsə bana dedi ki, məsələ bir məsələ var, bu zaman axın məsələsindən deyirlər, adam atlar. Kursunda
arasında o işin hazır göndərilir ki, sən işi görsünlər. Bunu bir de bir yanına, bu vəkilə tanıyır. Bak, biz tələbə, bizim hazırdakı vaxtlarda, bir müşahidə bir iştimali tədirdən fəaliyyət göstərən vaxtlarda bak, həmin o vəkil, vəkilin yanındaydı. Bak, həmin o kişi geldi, neyin yanında? Dedi, vəkil o ki, bura baksa, o da bu işin hazırdakı göndərilir, Avrupa komitəsində. Niye gene bir şey oldu ki, ilk defa Azərbaycanda, Avrupa komitəsində bizim yerli məhkəməyə, ali məhkəməyə iş göndərdi ki, apellyasiya məhkəməsi bu qərarı ləğv eləsin. Və 2 dənə azdaq o, 1 milyon euro təzminat qoymuşdur. Bəli, bu təzminatı kimi ödəməlidir? Alıcı rüşvət ödəməlidir, təzminatı ödəməlidir. Orada məhkəmədə nə deyil? Məhkəmədə kim ki mənə ziyan vurur, hazırlığa mənə ziyan vurur, onun bir əhli yoxdur orada. Məhkəmə qərarı çıxardır, hökumət ödəməli zərəri. Və dedilər ki, Sumanda, Sumanda 1 milyon eləmişlər, harasa yarım milyon. 1 milyon da deymişdi, Avropa Məhkəməsi kişi yuvarlaşıb, yarım milyon dəyərində zərəri qəbul eləmişdi. Və bu kişinin axtarılan gecə ilə tapdılar. Ahbı, ahbı, əvvəl, dar, yürək. Gələdilər ki, ha kim mən? Aradanısın sən. Mən kim, hıqqı söylemək kim? Ha sən səhv görmüsən. Özünü aparmışsan bu qan, nə danışsan? Gəl sənə, ay o iddia ərzini geri götür. Sən də alıqın ölkədən alıqa geri. Orada yuxarıda tezin aparatına geri götür, ölkə basına geri götür ki, belə məhkəmənin kimsə deyən qanunları çıxıb ortaya. Həmin ki, sənəm kimi hakim də zamanında, deyib işin itirədi. Hakim də 25 il gözlüyünü bu fəlsəyə gəlmək üçün, yəni otur postunda tələr edən fıqır qızını yemək etmək olsun. Yedi gəl indi işlem olsunlar sənə tövbətlə, tövbətlə özə ali məhkəmənin məzif olur. Tək bir gedir, ha? Ali məhkəmənin sənə gedirdi. Yerli məhkəmə sənə gedirdi. Və bütün istasiya məhkəmələrin hamısı çıxır işlərə, ha? Qanunun kolu hamısını, hamısını vəzir. Çünki bu kişi Avrupa Məhkəməsi getirirsən, bütün məhkəmələrin hamısını keçirərsən, axıda hamısını uzun sonra keçirərsən Avrupa Məhkəməsinə. Bu kişinin hamısını uzunmuşdur, o bir vaxt təsir eləmişdir, bir məhkəmə vaxt təsir eləmişdir. Bir hamısını uzunmuşdur, hamısı məhkəmə rahatsızlanan bir yeri, hazırlanan bir yerinə yəni qərar çıxartmışdır. Bu kişi tapsılar, qan, qardaş, bilek, boş, nə. Kişinin dəmir tutası oldu şəhərin mərkəzində gözə bir marşı. Komisyonu, oldu mini marşı. İkisi de oldu, oradan havarla doldu. Kişi idari salı götürdü. Kişinin dəmir o kadar alıştırdı. Sıfır mən 300 arvazımıza bakarım ben, ayrı şarabımıza bakarım ben. Ben gidip geldim, ben de boy kimi verdim. Onlar bana ben çoğun verdim. Yani bu kişi ayrı kişi değil. Bu kişi ondan sonra hem o da şeyler bütün bunun işine bakmıştır. Yani ben sizi özüm sürüm təkin kimi sıra, o kişiyə pul da vermişlər, 100 min nasıl vermişlər ki, 100 min avlana pul vermişlər. 100 min avlana, 10 min avlana su bağırlara, yeri kimi olur, tek götürməli, böyle bir kısa lazım edər, avlana məhkəməsində bir kısa qanuna haqqında lazım edər. Yeni dərək, mən sizə o kısa avlana edər, mən vəkil olası, mən sizə gələb ailə bir zəfə sövbəti edər sizə. Siz baxın, görün orada da çox vəkilmə vurdular var, yox onlar. Bəli, özü o kişi nazda, mən sizə deyim ki, Avrupa Məhkəməsi qanun vericiliyi, hazır Avrupa qanun vericiliyi var, o ağzınızı 477-lidir, dünyada da hər cür tərzim olunur. Azərbaycanın uzan iş gibi o kişinin adı sağlıq ora, məsələn, bəyin. Əgər bir dənə iş olursa, sabah kimsə Avrupa Məhkəməsi iş verəndə o işi sifat gətirir ki, falan ölçüdə o iş, o fikrimin məsələsində də əlavə olunur bu işin. Yəni ki, bu iş var, bir fəzifə var, budur. Demə, mənim işim olur ki, mən də bu maliyyəm olur ki, yəni. Avrupa Məhkəməsi görür ki, əsaslıq ilk olunur ki, İndi maraqlı qədim var. Maraqlı oldu ki, bu kişi oturdu, hüquqlar tapırdı. Bir dəfə nə görmüşdü? O yasalar həmin o qoyan yasada yerlərdə, o vaxt yeni hükümət verir, orada bir ifadə bir bağlı bir əyat olmuş imzası istiyorlar, bir dər başqa gözlükler. Hələ bu fasada olduğuna görə gələ bana o soruyorlar. Orada da o əyat olu olan yeri ki, hala ki var, orada məsələn bir yarım saatlik yol. Bu kişi ondan ötürə, ondan ötürə. Təzələ məhkəmə bir o bir yeri məhkəmə verir. Bu kişi məhkəmə verir, bəli. Və məhkəmə verəndə də məhkəmə ardına baxdı ki, bu kişidir. Hökumət gəldi, bu da tolmuş yer kim var idi. O, bir yönüm var, ləyətə o sövmüşdürlər. Onun qəz böyük tərəfində dəhqiqətlər nasıl qoşuqda ləyətə o sövmüşdürlər ki, bu kişi daha hiçbir şey olmazdı. Yəni o kişi, yəni bir səni, o iki bir insanlar üçün bir nümunə oldu ki, yəni savası bir insan idi, ha, insanı bilmirdi, amma sonradan bir dəfə adam bana bir ağırlı başlığına bir təklif elədi. Bu o təklifdən bir öz nəhzə çıxartdı və o nəhzəsi buna çox xeyri oldu. Yəni mənim indi sizə bələt var, bir ələt. Satmışdı kastını.
Yıldızın kapını koruma adamı. Başka bir dinleyelim de. Kontrolü 15. 5 dakika geldi abi.